28 may Respublikanın günü münasibəti ilə Birləşmiş Ştatların dövlət rəsmilərinin də iştiraki ilə rəsmi tədbir keçirilib. Vaşinqtonun tarixi mərkəzində yerləşən Abş Azerbaijan Ticarət Palatasından Azərbaycan və Birləşmiş Ştatların dövlət bayraqları asılıb. Realın Abş bürosunun verdiyi məlumata görə, tədbirdə Azərbaycan Respublikasının bu ölkədəki səfiri Elin Süleymanov, Abş Azərbaycan Ticarət Palatasının idarə heyətinin sədri Rza Vəziri, Abş dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kent Türkiyənin Birləşmiş Ştatlardakı səfirliyinin hərbi ataşəsi və hərbi ataşəliyyə aparatının nümayəndələri, səfirlikin əməkdaşları və mətbuat nümayəndələri iştirak ediblər. Dövlət katibinin köməkçisinin müavini George Kent Azərbaycan xalqını Əlamətdar gün münasibəti ilə təbrik edib. Bu gün 2018-ci ildə elan edilən Azərbaycan müstəqilliyinin 103-cü ildönümüdür. Azərbaycanla əməkdaşlıq etdiyimiz 30 il ərzində energetika, təhlükəsizlik məsələləri kimi bir sıra vacib sahələrdə uğurlu layihələrimiz həyata keçirilib. Biz Amerika Birləşmiş Ştatları olaraq Azərbaycanla birgə fəaliyyət çərçivəsində Qafqaz regionunda sülhün və rifahın təmin olunması üçün səylərimizi davam etdiririk. Tədbirdə həmçinin çıxış edən Azərbaycanın Birləşmiş Ştatlardakı səfiri Elincə Leymanov, müsəlman şərqində ilk demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin 23 il müddətində əldə etdiyi nailiyyətlərdən, 1991-ci ildə müstəqillikdən sonra 20-ci əsrin əvvəlində təməli qoyulmuş respublika ənənələrinin inkişaf etdirilməsindən bəhs edərək, müstəqil Azərbaycanın hazırda regionun aparıcı dövlətinə çevrildiyini vurğuluyor.